pensiya və müavinətlər sahəsində qanunvericiliyin pozulması ilə əlaqədar inzibati xətalarla bağlı işlərə baxılmanın qaydası dəyişir. Xəbər Studiya xəbər verir ki, bununla bağlı inzibati xətalar məcəlləsinə dəyişiklik təklif olunur. Qanun layihəsi birinci oxunuşda qəbul olunub. Belə ki, məcəllənin 16-cı fəsli əmək, məşğulluq, əmək pensiyaları, sosial müavinətlər və icbari sığorta sahələrində qanunvericiliyin pozulması ilə əlaqədar olan inzibati xətalarla bağlı işlərə müvafiq informasiya sistemlərindən istifadə edilməklə baxılmanın xüsusiyyətlərini nəzərdə tutur. Təqdim edilən qanun layihəsində sığorta edən tərəfindən işçilərin işsizlikdən sığorta etdirilməməsi görə inzibati xətalar haqqında işlərə yuxarıda adı qeyd edilən 16-cı fəsildə müəyyən edilən qaydalar çərçivəsində baxılması təklif edilir. Layihədə inzibati xətalar məcəlləsinin 477.1.1 və 477.1.4-cü maddələrində nəzərdə tutulmuş inzibati xətaların aşkar edilməsi üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Mərkəzləşdirilmiş elektron informasiya sisteminin, habelə digər dövlət informasiya sistemlərinin məlumatlarından istifadə edilməklə, həmin maddələr üzrə icraat inzibati xətalar məcəlləsinin 127-ci maddəsində nəzərdə tutulan qaydalara uyğun olaraq, həyata keçirilməsi nəzərdə tutulub.